Lənkəranda zəlzələ olub. Zəlzələlərin tədqiqatı bürosunun məlumatına görə yeraltı təkanlar Talış dağlıq zonasında qeydə alınıb. İlkin məlumatda bildirilir ki, zəlzələ yerli vaxtla saat 17:23-də qeydə alınıb, 5.2 bal gücündə olub. Ocağı 19 kilometr dərinlikdə yerləşən zəlzələ episentrdə 6 bala yaxın Lənkəran, Lerik, Yardımlı, Cəlilabad, Astara, Neftçalan, Masallı, Biləsuvar, Saatlı, Salyan, Beyləqan, İmişli, Füzuli və digər rayonlarda 3-5 bala qədər hiss olunub. Evdə əyləşmişdi, gördüm ki, yer dəbərdir, uzun müddət 17:22 idi. Çox silkələndi, o dərəcəsini bilmədi, neçə güclədi. Amma evin silkələnməsindən də bildi ki, yüksəkdir, 5-dən yuxarı olar ki, ev yüksəkdi. Biraz ora-bura qaçıldı, ancaq sonradan ehtiyat elədi ki, yenə də qayıda bilər də. Yəni, bizim zonada belə bir hallar olurdu. Evdə heç bir maddə ziyanıdır, amma silkələnmə yüksək idi. Bu zəlzələdə mən evdə idim, oturmuşdum. Çox qüvvəli zəlzələ oldu. Mənim 77 yaşım var. Birinci dəfədir belə qüvvəli zəlzələ görürəm. Mən yenicə maşından düşmüşdüm ki, gördüm ayağımın altında yer qaçır. Həqiqətən də çox güclü Kərbəlaya demişsən, zəlzələ oldu. Mən yaşımdan belə zəlzələ görməmişdim. Şükür Allah, yaxşı keçər, dağıntı olmaz.